Bu il Şuşa ilidir. Şuşanın 270 yaşını qeyd etdiyi ildə Şuşa ilə bağlı 270 bilmədiyiniz faktı bizdən eşidin. Şuşanın tarixi haqqında nə qədər danışsaq da azdır. Bura Azərbaycanın ən qədim yaşayış məskənlərindən biridir. Hələ eramızdan əvvəl bu ərazilərdə yaşayış olub. Bunun əyani sübutlarından biri isə Şahnəzər mağarasıdır. Şahnəzər mağarası Şuşanın Daşaltı kəndi ərazisində yerləşir. Mağaranın uzunluğu 125 metr, eni və hündürlüyü isə 10 metrdir. Burada aparılan qazıntılar sübut edir ki, mağarada hələ 6000 il əvvəl yaşayış olub. Şahnəzər mağarasında o vaxta aid daş çapacaqlar, çaxmaq daşı və obsidiyandan hazırlanmış kiçik bıçaqlar da tapılıb.